güclü ordunun komandanı, hər güclü xalqın prezidenti olur. Hər yazılan tarixdə bir komandanın imzası olur. Siz bizə öz güclü mövqeyinizlə Qarabağımızı qarşı. İti qovan kimi qovuruq. Bəli, o mövqey ki, bizə 30 ildir ki, əl çatmaz gələn Azərbaycanın işğalda olan torpaqlarıdır. Cəhənnəmə getdi stadı. Bu dəmir yumruqla düşmənin başını əzirik və əzəcəyik. Xoşbəxt adamam ki. Eşq olsun Ali Baş Komandanınıza. Eşq olsun Müzəffər Azərbaycan ordusuna. Yaşasın Azərbaycan. Yaşasın Cənab İlham Əliyev. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Doğum gününüz mübarək Ali Baş Komandan. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.